vertolyotun düşdüyü uşaq bağçasının həyətində dağıntılar altından yeni çıxarılmış insan cəsədlərinin, insan nəşələrinin yoxlanışı gedir. Onlar dağıntılar altında qalmış uşaq bağçasının az yaşlı və böyük sakinləridir. Hələ də dağıntılar altında xilas etmə işləri davam edir. Yaralananların və yenə təkrarlayıram, həlak olanlarının sayının artacağı müşahidə olunur. Vertolyotun səhər saatlarında Kiyev vilayətindən Xarkov vilayətinə istiqamət aldığı bildirilirdi. Vertolyot səmaya qalxandan cəmi bir neçə dəqiqə sonra dumana düşərək qəzaya uğradığı və bu bağçanın üzərinə düşdüyü bildirilir. Rəsmi məlumat hələ ki belədir.